İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi COVID-19 pasportunun əldə edilməsi qaydalarını açıqlayıb. Agentlikdən bildirilib ki, pasportun iki növü var. Bunlardan biri COVID-19 vaksin sertifikatı, digəri isə COVID-19 immunitet sertifikatıdır. COVID-19 vaksin sertifikatı vaksinasiya olunanlara, immunitet sertifikatı isə xəstəliyə yoluxub sağalan şəxslərə verilir və bu sertifikatları əldə etmək üçün İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin rəsmi internet səhifəsinin İ-xidmətlər bölməsində şəxsi kabinetə giriş alt bölməsi seçilməlidir və vətəndaşlar COVID-19 pasportunu İ-təbib mobil tətbiqi vasitəsilə də əldə edə bilərlər.